Düz bir ildir zirvelere ucalmışsan, şəhid balan. Düz bir ildir nur üzünün həsrətini çəkir anan. Səni qucan bu əllərin məzarını qucaqlayır. Sənin üçün darıxan gözlər dayanmadan hey ağlayır. Bir təsəllim vardır mənim. Bilirəm ki cənnətdəsən, arada bir yuxuma gəl. Görüm cənnətdə necəsən. Anan qurban, gəl yuxuma, səni bir doyunca öpüm, elə sarılım ki sənə, ayırmasın bizi ölüm. Torpağını sevən oğlum, vətənə can fəda etdin, adını tarixə yazıb, əbədilik köçüb getdin. Şərəf qeyrət zirvəsidir, ucaldığın ali məqam, yatdığın torpağa qurban, sən ey mənim şəhid balam. Yattığın torpağa kurban, sen ey benim şehit balam. Sen ey benim şehit balam.